Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində 2020-ci ilin investisiya proqramına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Nəsimi rayonu ərazisində geniş miqyaslı təmir tikinti işlərini davam etdirir. İşlər əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan, hazırda yol örtüyünün vəziyyəti qənaət bəxş etməyən Bu mömm istifadədə olan küçə və yollarda aparılır. Artıq rayonun əsaslı şəkildə təmir edilən Mirəli Qaşqay küçəsində işlər sona çatdırılıb. Yenidən qurulan Mirəli Qaşqay küçəsinin uzunluğu 2.3 kilometr, eni isə təxminən 8 metrdir. Küçənin uzun müddət əsaslı təmir olunmaması səbəbindən asfalt beton örtüyündə deformasiyalar əmələ gəlmişdi. Bu isə hərəkət intensivliyinə mənfi təsir göstərirdi. Layihə çərçivəsində vətəndaşların küçənin kənarı ilə rahat və təhlükəsiz hərəkətini təmin etmək üçün mövcud piyada səkiləri bərp olunub, köhnə çəki daşları sökülərək yeniləri ilə əvəzlenib. Təmir bərpa işləri yekunlaşdıqdan sonra küçə boyu zəruri olan yerlərə yol nişanı və məlumat verici lövhələr quraşdırılaraq yol izci və yol göstərici xətlərinin çəkilişi işlər aparılıb. Mirad Qaşqay küçəsi artıq yeni və müasir görünüşümdə vətəndaşların istifadəsindədir vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində Bakı şəhərinin digər rayonları kimi Nəsimi rayonu üzrə də təmir ehtiyacı olan küçə və yollarda agentliyimiz tərəfindən kompleks tədbirlər həyata keçirilir. İllik tədbirlər planında nəzərdə tutulan küçələrin cari və orta təmir işlərindən savay 2020-ci ilin investisiya proqramına uyğun olaraq da küçələrin əsaslı şəkildə təmiri icra olunur. Bu çərçivədə bu il rayon üzrə yenidən qurulması nəzərdə tutulan 6 küçədən birində artıq işlər bitib, birində bitmək üzrədir. Digər küçələrdə isə təmir işlərinin yaxın müddət ərzində yekunlaşdırılması planlaşdırılır. Yaxın günlərdə Nəsimi rayonunda daha bir küçənin də təmir olunaraq istifadəyə verilməsi planlaşdırılır. Bu Xan Şuşinski küçəsinin 1.2 kilometrlik hissəsidir. Hazırda küçə boyu yeni asfalt beton örtüyünün döşenməsi işləri aparılır. Asfaltlanma işlərinin yaxın günlər ərzində yekunlaşdırılması nəzərdə tutulur. Analoji işlər hazırda rayonun Yusuf Vəzir Cəmərzəmindli Quluquliyev, Akademik Şamil Əzizbəyov və Mərdanov qardaşları küçələrində də aparılır.